Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qarabağ separatçılarının başçısı Arayık Arturyan dünən Xankəndində böyük kızına toy edib. Baku Vez Baku TV'ye istinadən xəbər verir ki, bu barədə Ermənistanın Yoğovra qəzeti yazır. Məlumata görə separatçıların rəhbəri kızının toyunu çox dar çərçivədə edib. Mərasimdə yalnız bəy və gəlinin yaxın qohumları, dostları və Arayık Arturyanın ətrafındakı ən yaxın separatçılar iştirak ediblər. Tədbirin təmtəraqsız keçirildiyi bildirilir. Buna səbəb kimi Arayık'ın Qarabağdakı vəziyyətə görə böyük səhküy salmamağa çalışdığı vurğulanıb. Yahovur qeyd edib ki, bəy Xocalı rayonunun ermənilər yaşayan Təzəbinə kəndindəndir. Onun Arayık Arturyanın kızının tələbə yoldaşı olduğu bildirilir.